Bu qeyri-adiliyi və bənzərsizliyi ilə turistlərin diqqətini cəlb edən şəlalənin ötən ilki görüntüsüdür. Bu isə hazırki vəziyyəti. Göründüyü kimi, məşhur dağ şəlaləsi qurumaq təhlükəsi qarşısındadır. Söhbət Qubanın Afurca kəndində yerləşən, geoloji təbiət hadisəsi kimi dövlət tərəfindən mühafizə olunan Afurca şəlaləsindən gedir. Qubaya gələn turistlərin ən çox üst tutduğu məkanlardan biri Afurca şəlaləsidir. Lakin ötən illərlə müqayisədə bu il bu əraziyə gələn turistlərin sayı xeyli azalıb. Səbəb isə çox sadədir, şəlalənin quruması. Afurca kəndinin yaşlı sakinləri ilk dəfədir belə hadisə ilə rastlaşdıqlarını bildirir. Sakinlərin sözlərinə görə şəlalə hər zaman gürsululuğu ilə diqqəti cəlb edib. Bu 61 yaşımda birinci dəfə belə görürüm. Bulaqlar quruyub, şəlalə quruyub, su gəlmir. Əvvəlki illər müqayisədə belə isti olmayıb. Su həmişə olub. İndi bir də bu il yoxdur su. Ona görə də şəlalə su quruyub. Şəlalənin suyunun 70-80% azalması əraziyə gələn turistlərin sayına da təsirini göstərib. Şəlalənin quruması elə bir ki, turist sayına təsir edib. İstər xarici turist, istər yerli turistlər, yəni sayı azalıb. Burada əsas elə bir ki, gələn bu təngəltı zonasına gələn əsas şəlaləyə görə gəlir də. Bu şəlalə də Azərbaycanda ikinci hündür şəlalədir. İndi bu suyun azalması şəlalədə turistlərin sayını azaltıb. Qubada qurumaq üzrə olan şəlalələrdən biri də Susatan şəlaləsidir, hansı ki, bura gürsulu şəlalələrdən hesab olunurdu və hər il minlərlə turist məhz bu ərazini ziyarət edirdi. İndi isə demək olar ki, çox az sayda turisti bu ərazidə görmək mümkündür. Şəlalənin indiki vəziyyəti yerli sakinləri də təəssüfləndirir. Onlar birinci dəfədir belə halla rastlaşdıqlarını deyirlər. 45 yaşım var, yəni birinci dəfədir ki, görürük ki, nəinki şəlalə, hətta meşə ətrafında olan bulaqların quruması. Bunun səbəbi yəqin ki, təbiətdə baş verən ekoloji pozğunluqdur da, yəni quraqlıqdır. Kim məyus olması ki, biz burada yaşayırıq, burada oturub bir çay içəndə bizə onun səsi istirahətdir. Sən şəhərdə yaşayın, gidib görsək dənizdə su yoxdur, ona nəsə təsir edir, bizə də təsir edir, vallı da. Mütəxəssislər isə yaranan problemi qlobal istiləşmə prosesi ilə əlaqələndirirlər. Coğrafiyaşünas Şixəmməd Seyidməmmədovun sözlərinə görə su ehtiyatlarının azalması nəticəsində həm çaylarda, həm də bulaq və şəlalələrdə quruma prosesi müşahidə edilir. Bu səbəbdən də sudan maksimum qənaətlə istifadə etmək tövsiyə olunur. Respublikamızda çaylarımız sulara azalır, şəlalələr quruyur, bulaqlar quruyur, yeraltı sular müəyyən qədər axı səviyyəsi daha aşağı düşür. Və süt duvarlarının səviyyəsi aşağı düşür. Bu da bizim iqtisadiyyatımıza, əkinçiliyimizə su varılmaya böyük deməli çətinliklər formalaşdırır su varılmada. Deməli, ona görə də bu problemi aradan qaldırmaq üçün, müəyyən qədər çətinlikləri azaltmaq üçün Respublikamızda sulardan qənaətlə istifadə etmək lazımdır. Hər bir deməli vətəndaş bilməlidir ki, sulardan qənaətlə istifadə etmək lazımdır. Hidrometeoroloqlar isə bildirir ki, son illər dağlıq ərazilərə yağan qar ehtiyatının normadan az olması, düşən yağıntının azalması və eyni zamanda yay dövründə anomal temperatur artımı nəticəsində suyun səthində baş verən buxarlanmanın kəskin artması mövcud vəziyyətin yaranmasına səbəb olub. Bu ilin qış dövründə Quba-Xaçmaz bölgəsinin dağlıq ərazilərində qar ehtiyatları çox illik normadan 20% az, 2020-ci illə müqayisədə isə 5% az olmuşdur. Ümumiyyətlə, son 6 ayı götürsək, Quba rayonu ərazisinə düşən yağıntının miqdarı çox illik normadan 30% az, 2020-ci illə müqayisədə isə 21% az olmuşdur. Ərazidən axan çaylarda son 6 ay ərzində sululuq çox illik norma ilə müqayisədə 25-30% aşağı olmuşdur. Keçən illə müqayisədə isə 10-15% aşağı olmuşdur. Qeyd edək ki, problemin ciddiliyi nəzərə alınaraq ölkə başçısının müvafiq sərəncamına əsasən su ehtiyatlarının idarə olunması üzrə dövlət komissiyası yaradılıb. Çaylarda suyun azalması, şəlalələrin quruması sudan qənaətlə və səmərəli istifadə olunması üçün ciddi bir siqnal olmalıdır.